bu sualların pəncərəsindən baxaraq faktlar çoxluğunda həftənin əsas hadisələrinin mahiyyətini anlamağa çalışacağıq. Müttəfiqlikdən qardaşlığa keçid. Qazaxıstanla Ali Dövlətlər Arası Şuranın yaradılması nə deməkdir? Şərq ilə Qərbin arasında İlham Əliyev niyə Astanadan qaydan kimi Sarayevoya yollandı? Nifrət vulkanının püskürməsi. Ermənistanın Azərbaycan əleyhinə aqressiv davranışlarının sıxlığının maksimuma çatması nə ilə bağlıdır? Bu akşam 21'de Real TV'de maraqlı söhbət olacaq.